وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. أبو زيد قرداش biz şimdi ben de sonra burada içeride kardeşler olmağına buradaki çokları seni izden tanımasa da senin derslerinle tanıyorlar da. Yani ki biz senden hemşe yakşı zende olmuş o. Yani ki sana hususen minhaj dersler var kaşen. Çok faydalanmış o senin derslerinden. Yani istikamet götürmüş o Allah'ın izniyle. İndi bəzi qardaşlarında belə şübhələr yayılar ki, güya sən müəyyən alimlərə dil uzatmışsan. Mən istərdim ki, yəni ki pis səndə olan qardaşlar bəlkə sən biraz izah eləyərdin. Yəni nə deyən sözün varsa hansı mənadan demisən, nə demisən. Yəni ki o şeytanın qapıları bağlamaq üçün. Yəni bəzi adamlar da o sizin sözlərindən istifadə eləməsinlər. Bismillah, velhamdülillah, və salat və salamu alə rasulillahi, əmmə ba'd. İndi o hansı ki qardaş deyilir, deyilir ki məsələn tutaq ki mənim özümdən gəlirsə söhbət. Yəni hansı alimə dil uzatmışıq və nə demişik? Yəni bu önəmlidir. Əslində, mən bilirəm nəyi qəsd edirlər, nəyi deyirlər və nəyi nəzərdə tuturlar. Allah həmd olsun ki, heç bir alimə dil uzatmamışıq və əgər nəinki mən, ümumiyyətlə qardaşlardan kimsə, fərqi yoxdur elm tələbəsi olsun və ya sıravi qardaşlardan kimsə olsun, əgər alimlər barəsində tutaq ki, xəta edərək nəsə səhvən kimsə nəsə deyibsə, ona vacibdir ki, tövbə eləsin. Aydındır. Yəni ona vacibdir. Amma məsələ bundan gedir ki, yəni söhbət budur ki, o adamlar ki bu şeyləri yayırlar və tutaq ki sən deyən məsələ, görə mən kiməsə dil uzatmışam, tənə etmişəm. Onu deyən adamların özləri, qardaş, tənə etmədikləri alim qalmayıb. Aydındır. Yəni, bəzən, məsələn, qardaşlar deyirlər ki, tutaq ki, olmazmı ki, qardaş, sən bu məsələyə aydınlıq gətirmək? Yəni, səbəb nədir ki, aydınlıq gətirmirsən? Səbəb odur ki, çünki bu məsələlərə birincisi, o kəs ki, və ya kim ki, aydınlıq istəyir, ha? Şəxsən, mənim fikrim budur ki, biz borclu deyilik o adamlara ki, biz aydınlıq gətirək. Çünki onların özləri alimlərə kifayət qədər dil uzadıblar. Və səncə, alimin dininə dil uzatmaqdan böyük alimə tənə ola bilər. Bir-bir saysaq, gör nə qədər alimlərə bidətçi deyiblər. Dünənəcən özlərinin sələfi gördükləri alimlər. Hətta Şeyx Süheybiyəcən gedib çıxdılar. Süheymi? Bəli. Şeyx Salih Süheymiyəcən gedib çıxdılar ki, yəni ondan təhsir olunur, ondan heç nə götürmək olmaz, filan peşməkan. Yəni Şeyx Salih Süheymiyəcən gedib çıxdılar. Dünənəcən təkfirçilərlə mübarizədə Şeyx Əli Əl-Hələbi ilə mübarizə apardılar. Və ya dünənəcən İbrahim Ruheylini bu əsrin kiçik İbni Teymiyyəsi görürdülər. Elə deyil, elə deyil. Yəni, sən və mən dünənəcən ittifak etmişdik ki, bunlar sələfi şeyxlərdir. Və söhbət burada hansısa fərddən gedmir, kimdənsə gedmir. Söhbət İbrahim Ruheylidən və ya başqasından gedmir. Bu sadəcə olar misaldır və bu misalları hələm çox uzadacam. Söhbət ondan gedir ki, dünənəcən özlərinin sələfi gördükləri şeyxlər idi və bugün bidətçi görürlər. Və bu sənə görə, mənə görə həmin alimlərə təni etməkdir ya yox. Və salam. Yəni, özləri alimlərin dinlərinə dil uzatdıqları halda başqa kimdən nə hesabat soruşa bilərlər?
Yəni mən demək istədim odur ki, əslində onların, həmin insanların kimdənsə bu barədə nəsə tutaq ki, mövqe tələb etmələri, nəsə hesabat sormaları əbəsdir, yersizdir, mənasızdır. Haqları çatmır buna. Yəni məsələn sən götür və mövzu tək yenə də deyirəm. Şeyx Əli Əl-Hələbidən gedmir. Tutaq ki, gör onu bidətçi. Mövzu qutaracaq buna. Mövzu qutarmır. Gəlib deyəcək İbrahim Ruheyli. Bunu da bidətçi gördün. Məşhur İbn Həsən Əli Səlmən. Bunu da bidətçi gördün. Abdüləzzər Reis. Bunu da bidətçi gördün. Salih Əsindir. Bunu da bidətçi gördün. Şeyx Abdurrazzaq. Bunu da bidətçi gördün. Qutardı yox, qutarmır. Sonram siyahıda nələr var? Abdülmalik Ar-Ramadanı. Bunu da bidətçi gördün. Yəni ad önəmli deyil. Sənə 50 dənə ad çəkəcək və tələb edəcək ki, bidətçi gör. Niyə? Çünki bu şeyxlər, hansı ki təbdi edirlər, onların dediyi şeyləri demirlər. Və ya onların sələfi alim kimi qəbul etdikləri, xüsusən bu mənhəz məsələlər deyirlər, 4-5 dənə şeyxin dediyini demirlər. Kim ki müxalifdir, bidətçi görürlər. Bu özü həmin alimlərə təhni etmək deyil. Da Şeyx Vəsulullaha can, Şeyx Abbada can saman altı dil uzatdılar. Şeyx Süheymidən təhsirlədilər. Kim qaldı? Yəni özləri alimlərin, qardaşlar, dinlərinə tən ediblər. Yəni bir alimi bidətdə ittiham etmək, hə? Onu tutaq ki, oğurluqda ittiham etməkdən betərdir. Söyməkdən betərdir. Yəni bir alimi bidətçilikdə ittiham etmək, həmin alimin dininə tən etməkdir. Tənə etməkdir. Bu məsələnin birinci tərəfi. Yəni o insanlar ki, deyirlər filan kəs filan şeyxə dil uzatdı, filan kəs filan şeyxə. Gə belə fərz eləyək. Belə fərz eləyək ki, hansısa tələbə hansısa şeyxə dil uzatdı. Gəl belə fərz eləyək. Hansısa sələfi şeyxə dil uzatdı. Sonra yəni həmin tələbə bu səhvi elədi. Sələfiyyətdən çıxdı. Sual verirəm. Xeyr. Bəli, əhlüsünnədə, qardaşlar, imtihan kişiləri deyiləcək bir məfhum var. İmtihan kişiləri. Amma kimlərdir onlar? Alimlər. Ümmətin imam kimi qəbul etdiyi alimlər. Bəli, mən insanları imam, məsələn, Əli ilə, imam Ömərlə, imam Osmanla, Abu Bakırla, Abu Hüreyrə ilə, anamız Aşə ilə imtihan edirəm. Bilin, bu rafizidir ya, yox. Mən gedib insanları İmam Əhmədlə, İmam Şafi ilə, İmam Məliklə, İmam Əbu Hanifə ilə imtihan edirəm. İbn Teymiyyə, İbn Qeyyim, İbn Kəsir, Zəhəbi, İbn Rəcəb ilə imtihan edirsən. Sən gedib bugün insanları Şeyx Albani ilə, Şeyx İbn Bazı ilə, Şeyx İbn Hüseymin ilə imtihan edirsən. Burada problem yoxdur. Çünki onlar imtihan kişilərdir. Əhl-i sünnə cəmaat tərəfindən bu ümmətin imamları kimi qəbul olunur. Bəli, bugün kimsə Şeyx Albaniyə dil uzatsa, tənə etsə, həmin insanın sələfiyyətinə insan şübhə edər. Hələ ən azından. Ən azından kimsə bugün gəlib İbn Hüseyminin dininə tənə etsə, Şeyx Albaniyə dil uzatsa, həmin insanın sələfiyyətinə insan şübhə edər. Ki bu insan ya Allah bilir, sufidir, ya təkfirçidir, ya kimdirsə Şeyx Albani xoşuna gəldi. Aydındır. Bu başqa, bunu biz də qəbul edirik. Amma hər hansı bir doktor, haradasa hansısa bir məscid imamı, hansısa bir şeyx, sələfidir, olsun. Kimsə belə fərz edək ki, həmin şeyxə dil uzatdı, o sələfiyyətdən çıxır. Yəni, o insanın sələfi olub-olmamağı ona təyin edilir, sual verirəm. Təbii ki, yox. Aydındır, təməli əvvəlindən səhv qoyublar. Özlərin, məsələn, bəzi şeyxlər var, hansı ki, o şeyxləri onlar tutaq ki, qəbul edirlər, biz də qəbul edirik. Sadəcə olaraq, belə deyək də, qardaş, neçə ildir namaz qılırsan? Sən neçə ildir ibadətdəsən? 15 ildir. 2 il bundan qabağacan, sən Muhammed Hədin adını eşitmişdin, Ubeyd Əl-Cəbirin adını eşitmişdin? Eşitmişdin. Məlumatın var idi onlar barədə. Alimlər kimi. Belə. Geniş yox. Geniş yox. Və ya tələbələrdən eşitmişdinmi ki, tələbələr məsələn əqidə məsələlərində, fikhi məsələlərdə
danışanda həmin şeyxlərdən misal gətirsinlər, dəlil gətirsinlər? Yox. İndi sən eşitmisən, amma əksər qardaşları soruşsan, hətta deyəcəklər ki, o şeyxlərin ümumiyyətlə adını eşitməmişdi. Yəni, əksər qardaşlar bizdə, cəmaatın 90%-ı o şeyxlərin adını sol bir ildə, il yarımda eşidir. Düzdür mü? İndi məsələ budur ki, yəni, bəs dünənəcən bu şeyxlər harada idi? Bu şeyxlər var idi də. Həmin şeyxlərin kitabları da var bizdə. İndi yox, 5 il, 10 il bundan qabaqdan, biz də oxuyurduq. Yəni, mən demək istədim budur ki, bəzən görsən ki, bir şeyxdir. Yəni, yüzlərlə şeyxdən birisidir, sələfi şeyxdir. Ona kiminsə dil uzatması ilə kiminsə sələfi olub-olmaması təyin edilmir. Baxma ki, kimsə dil uzatsa, bu xətadır, bu səhvdir və insana vacib ki, tövbə eləsin. Bundan biz danışmırıq. Biz danışırıq bundan ki, bununla insanın sələfiyyəti təyin edilir. Söhbət bundan gedir. Əgər bir insan, hə, gəlsə, ümumiyyətlə, sələfi şeyxlərə dil uzatsa, sələfi alimlərə dil uzatsa, yəni, görünsə ki, bu adam sələfi alimlərə dil uzatmaqla bilinir, dil uzatmaqla tanınır, aydındır ki, bu insan sələfi ola bilməz. Çünki sələfi insan nə üçün sələfi şeyxlərə dil uzatsın? Amma bir də var, tutaq ki, insan bütün dəvəti boyunca sələfi alimlər, əhlüsünnə vəl cəmanın alimləri onun dilindən düşmür. Bu insan belə desə, sələfi alimlərlə, onların dəstləri ilə, kitabları ilə nəfəs alır. Və onların dəvətləri, mənhəzləri üzərində də dəvət aparır. Hə? Və daima da bidət əhlinə qarşı sələfi alimləri müdafiə edir. Yəni, bununla tanınan bir insandır. Fərz eləyək ki, hər hansı bir şeyx barədə xoşa gəlməz bir söz dedi. O sələfiyyətdən çıxır, hətta bunda xəta eləsə də. Onun sələfiyyəti bununla ölçülür. Aydındır, ona qura ümmətdə imtihan kişiləri deyiləcək insanlar var alimlər içərisində. Birinci, bunlar təyin edilməlidir ki, bunlar kimlərdir. Sənin istifadə etdiyin və ya hansısa məsələdə sənə sərf edir, adi bir şeyxə əlləmə edirsən və dünən Şeyxülislam dediyin bir alimi, ikinci Şeyxülislam dediyin bir alimi, bugün sənə sərf etmir deyənə bidətçi görürsən. Bu sənin nəfsindir. Nəfsivə görə oyun oynuyorsan və cəmaatı da ilzəm edirsən ki, dünən sənin nəfsin belə tələb edirdi ki, sən belə danışırdın. Bugün belə tələb edir, sən belə danışırsan. Və cəmaatı da ilzəm edirsən ki, sən necə deyirsənsə, o cür desinlər, deməyən bidətçidir. Bu sələfin mənhəci deyil. Bu monopoliyadır, bu anarxiyadır. Aydındır. Amma qaldı ki, mənim hansı sələfi şeyxə dil uzatmaqma, heç bir sələfi şeyxə dil uzatmamışıq. Yəni, hansı sələfi şeyxə dil uzatmışıq, məsələn? Kimə tən eləmişik? Nə deyirlər? Bu, Ruhəyliyə, misal üçün. Yox, qardaşın sualı tamamlansın, qoy. Əxi, hansı sələfi şeyxə dil uzatmışıq? Məsəl üçün, Şeyx Ərslan barədə... Məsələ, nə demişik? Onlar, məsələ, Rabi Madxəlinin... Bu cərh məsələlərində təqlid edirlərdi, onu götürürlər. Bu təndir. O sözləri götürüblər də. Yox, götürüblər başqa. Tən kimi götürüblər, hə? Yox, tən kimi götürüblər başqa. İnsan qarışqadan fil də eləyə bilir. Bizim onların işimiz yoxdur. Onlar açıq aydın sələfi şeyxləri bidətçi görürlər. Dinlərinə təni edirlər. Yenə deyirəm, Şeyx Süheymiyyəcən gedib çıxdılar. Ondan oyanası var. Yəni, biri var ki, deyəsən ki, yəni, kiçik şeyxlər filan peşmükən yola verəsən. Bir də var, Şeyx Süheymi. Alimlər bu insanın sələfiyyətinə şahid olublar. Sən buna zəng edib çıxdın. Öz özündən danışmırsan. Yəni, bu boyda sələfi şeyxlərə bidətçi deyildi. Kimlərinsə dırnaq arası dini qeyrəti tərpənmədi. Şeyx Süheymiyyəcən təhsir olundu. Heç kim dillənmədi. Deyəndə ki, Şeyx Rəslan cərh təədil məsələlərində və ya Talat Zahran və ya Xalid Osman və ya Əhməd Bəzmul və ya o, bu Şeyx Rabini təqlid edirlər, bu tən oldu. Kimisə xoşuna gəlmədi. Bu tən deyil, bu bilirsiniz nədir? Reallıq. Təqlid deyil. Bu reallıqdır. Biz söyməmişik ki, biz demişik ki, o siyahı ki, tərtib eləmişdilər, ki, filan şeyxlər filan şeyxi cərh ediblər.
biz də dedik ki, burada bu adların, bu ki, adlar yazıblar, burada yazmağın mənası yoxdur. Burada bunları yazmağın mənası yoxdur. Burada bunların adları ona görə yazılıb ki, siyahıda o rəqəmlər yoxdur, 15, 16, bu sayı çoxaltmaq üçündür. Sən orada bir dənə yazsaydın Şeyx Rabi, Şeyx Ubeyd kifayət eləyirdi. Çünki bunlar bu məsələdə Şeyx Rabini təqlid eləyirlər. Şeyx Rabiyə təqlid demə, yaxşı, xoşun gəlmədi. Şeyx Rabiyə ittiba edirlər, lap belədirlər. Yəni, sən kəlməni dəyiş, mahiyyət dəyişir. Mahiyyət dəyişmir axı. Biz söymədik. Sən ged mənim kitab xanamda, nə qədər istəyirsən, Şeyx Raslan kitablarını göstərmişsən, 20-yə yaxın. Bugün Şeyx Raslan yanında Azərbaycanlılardan elm tələb edənlərin əksəriyyətini Şeyx Raslan yanı mən göndərmişəm. Və ya mən, tutaq ki, bizdə indi Şeyx Raslan adını tutaq ki, 2 ildir, 3 ildir eşidirsən də, düzdürmü? Mən 2008-ci, 2009-cu ildə, yəni 8-9 il bundan qabaq yaşadığım yerdə Şeyx Raslan kitabından cəmaata dəst demişəm. Ödə bidət mövzusunda. Aydındır, qardaş. Və dünən Şeyx Raslan barədə nəyə etiqad edirdiysə, bugün də ona etiqad edirik. Sən məndən soruşsan ki, Şeyx Raslan sələfidir, mən sənə deyəcəm ki, bu nə sualdır? Bir adamın sələfi olub-olmamağı başqadır, amma sən mənə desən ki, Şeyx Raslan filan məsələdə xəta edib, düz deyib, bu başqadır, mən sənə deyəcəm filan məsələdə xəta edib. Vaqiyə, praktika başqadır. Mən sənə adi misallar deyim, bax. Məsələn, vaxtı ilə Şeyx Muqbil Fəlih Əl-Hərbini cərh eləmişdi. Fəlih Əl-Hərbi də Şeyx Rabi ilə birlikdə idi. Hətta Şeyx Rabiyə o vaxtı bu barədə sual verilir ki, yəni Şeyx Muqbil Fəlih Əl-Hərbi barədə yaxşı danışmır, ondan çəkindirir, onu cərh eləyir, yəni bu barədə. Yəni səs yazılar da vardır. Şeyx Rabi nə deyir? Şeyx Rabi deyir ki, Şeyx Muqbil fəzilət əhli birisidir, vəla ki, xəta edə bilər. Hətta orada bir kəlmə işlədir ki, allana bilər. Allana bilər. Yəni, Şeyx Muqbili yanındakı ətrafında olanlar allada bilərlər. Fəlih Əl-Hərbi barədə. Aydındır. İndi Şeyx Muqbil Fəlih Əl-Hərbini cərh eləmişdi. Şeyx Rabi isə təzkiyə elədi. Bu məsələdə Şeyx Rabiyə ittiba edənlər həmin vaxt Şeyx Muqbilin cərhini götürdülər, yoxsa Şeyx Rabinin təzkiyəsini? Şeyx Rabinin təzkiyəsini. Baxmadılar Şeyx Muqbilin cərhinə. Niyə? Bəs deyirlər, cərh tədildən öncədir. Bir alim cərh eləsə, bir alim təzkiyə etsə, mütləq cərh götürülməlidir. Niyə götürülmədi cərh? Niyə? Çünki Şeyx Rabi təzkiyə edib. Sonra bir müddət keçdi, qardaşlar. Şeyx Rabi özü Fəlih Əl-Hərbini cərh elədi, həddadi olduğuna görə. Şeyx Rabi cərh edəndən sonra hamısı cərh elədi. Niyə? Və məsələn, başqa bir misal deyim. Əhməd Bəzmulun özü. Şeyx Ubeyd onu təfsilatlı şəkildə cərh eləyəndə Şeyx Rabi müdafiə edirdi. Təfsilatlı cərh tədildən öncədirsə, niyə Şeyx Ubeydin cərhini götürmədilər? Niyə? Yaxşı, bunun adına təqlid qoyma. Qoyma. Başqa bir ad fikirləş. Yahya Həcuri, Şeyx Muqbilin tələbələrindən. Şeyx Rabi onu təfsilatlı şəkildə cərh elədi. Hamı Şeyx Rabin dediyini dedi. Dedi ki, Yahya Həcuri bidətçidir. Sonra orada Yemen hadisələri olandan sonra başqa hadisələr olur. Yəni, Şeyx Rabi ilə Yahya Həcurinin arası belə deyədi, düzəlir. Hətta telefon danışıqları olur aralarında, hətta zaps olunub qoyulub. Yəni, ərəbcə və hətta dinləyə də bilir. Və sonra Şeyx Rabi Yahya Həcur barədə olan təfsilatlı cərhindən dönür. Şeyx Rabi dönəndən sonra hamısı dönür. Sonra bir müddətdən sonra Şeyx Rabi Yahya Həcurunu ikinci dəfə cərh eləyir. Dönənlər hamısı cərh eləyir. İndi bunun adını sən təqlid qoyma. Başqa ad ver. Bu tən deyil ki, qardaş, bu vaqiyəni deyirik. Biz deyirik ki, bu məsələdə Şeyx Rabiyə ittiba edirlər. Və biz bunu tən babından deməmişik. Üzr istəyirəm, biz burada tən babından deməmişik. Biz demişik ki, yəni orada durub, Misirdə məsələn 50 dənə, tutaq ki, misal üçün deyək, 50 dənə sələfi məscid olsun, hər məscidin bir dənə imamı olsun, özünə görə elm əhlidir. Tutaq ki, onun 50-si də Şeyx Rabiyə ittiba edib, məsələn, İbrahim Ruhelini bidətçi görsə,
O 50-si də bidətçi görəcək. Sən durub o 50-sinin də adını siyahıya dur yaz, siyahını çoxaltmaq naminə. Hansı ki, hələn biz baxaq görək, onların İbrahim Ruheyli barədə danışmağa haqqı çatır. Yəni, elmi səviyyədən söhbət gedir. Aydındır. Sən artıq məcbur sən nə deməyə? Deyəcəksən, qardaş, bu 50 dənə o məhçid imamının adını burada niyə yazmışsın? Bunlar onsuz da hamısı Şeyx Rabi cərh etdiyinə görə deyiblər də bunu. Bir dənə orada Şeyx Rabin, indi sən onları söydün, təhqirlədin. Yox, sən olan şey deyirsən. Sadəcə olaraq o ilişməyə yer tapmayıblar. Başlayıblar ki, filan köz, filan şeyxə dünüz atdı. Yox, qarış, belə deyil. Olan vaqiyə nədirsə, biz onu demişik. Və kim bunun əksini sübut eləyə bilirsə eləsin. Bayaqları çəkdiyim misallar, bəzi misallardır. Praktikada biz bunları yaşamışıq. Biz bunları görmüşük. Neçə il bundan qabaq olub bu şeylər. Bu, belədir yəni vəziyyət. Yox, bayaq. Mən belə bir şey üçün, Şeyx Raslan səni şəxsən təbliğ edir. Şeyx Raslan məni tanımır, haradan necə təbliğ edə bilər? Və ya o birisi Talat Zahran. Aydındır. Üstündə də dururlar ki, tanıyırmıyor. Bir dənə çay içmiyorsan. Şeyx Raslan mənə heç ömründə bir öbəyi görməyib. Necə məni tanıyır? O da həmçin. Çay xuraz. Çay xuraz. Sadəcə olaraq necə təbdil eləyirlər? Məsələn, Talat Zahran eşitmişəm. Heç nə gedib deyiblər ki, məsələn, o Hələbini bidətçi görmür. Hələbini bidətçi görmürsə, özü də bidətçidir. Və salam. Əgər o belə deyibsə, dəxli yoxdur. Talat Zahran olmur, kim olur olsun. Hələm gedib araşdırsın, görün bu sələfin mənhəcidir ya yox. Kim kimi bidətçi görmürsə, o da bidətçidir. Əgər doğrudan da o bunu deyibsə, bu sözün özü problemlidir. O söz deməz də. Hə? Yox, Allah tutaq ki, deyib. Əgər deyibsə, bu sözün özü problemlidir. Bu sələfin mənhəci deyil. Əgər o bunu deyibsə, bu Şeyx Albaninin, Şeyx İbn Useyminin, Şeyx Abbadın, Şeyx Fovzanın alimlərin rədd elədiyi bir şeydir. Sələfin mənhəci deyil. Əgər deyibsə. Yəni, əgər o onu deyibsə, onun deməyi mənim üçün problem yaratmır. Onu deyən üçün problem yaradır. Ki, sələfin mənhəcinə müvafiq söz deməyib. Aydındır. Və salam. Ya o bizi narahat eləmir ki. Bu bilirsiniz necədir? Bu bilirsiniz necədir? Bunlar elə bilirlər ki, bunlar elə bilirdilər ki, biz gedib Şeyx, məsələn, tutaq ki, Talat Zahran, belə üzr istəyirəm, Talat Zahran kimdir ki, mənim sələfiyyətim ona təyin olunsun? Misirdə şeyxlərdən bir şeyx. Məscid imamlarından bir də imam. Talat Zahran kimdir ki, onunla kimisə sələfiyyəti təyin olunsun? Subhanallah. Və tanımıya. Mən tanımır adam. Səviyyəsi nədir, məsəl üçün, elmi şeylə? Bəli, Müsirdə sələfi şeyxlərdən birisi. Yəni, alim deyil bu adam. Məscid imamlarından sələfi şeyxlərdən birisi. Və salam. Yəni, söhbət bundan gedir ki, sadəcə bunlar nə edirlər? Bunlar dağ boyda alimləri, özlərinə müvafiq olmadığına görə eləyirlər heç nə. Filan kəs qocalıb, filan kəs Rifqan əhlüsünün kitabını yazıb, ona rədd veriblər. Şeyx Suheymi artıq onu kimsə evinə belə buraxmır, ondan təhsir olunub. Dağ boyda alimləri edirlər heç. Adi şeyxlərdir, məcid imamlardır, onları edirlər əlləmə. Niyə? Çünki özlərini sərf edir. Bu, belə şeylər keçmir. Biz bilmirik ki, alim kimdir, sələfi kimdir və ya sələfi imam kimdir. Sadəcə bunlar istədilər ki, bu fitnənin başlanğısında belə deyə də buna manevrlər deyirlər, belə variantlar eləsinlər. Gedin, məsələn, filan şeyxin yanına, filan şeyx barədə filan kəsə deyim, ondan bir dənə fetva aldım. Mən tutaq ki, fetva aldın, gəldi ki, Abu Zeyd bidətçidir soran. Yəni, o Abu Zeyd bidətçi deməklə mən bidətçi oluram. Sadəcə biz qorxuruq ki, o adam qiyamət günü buna görə cavab verəcək Allahın önündə. Qiyamət günü üzbəüz gələcək. Talat olmaz, kim olur olsun. O, bu sözünə görə qiyamət günü Rəbbinin önündə cavab verəcək. Sünnət əhli, sələfi biri barəsində tanımadan bidətçi hökm verib. Tanımadan. Bu bilirsiniz nədir? Elə bil ki, biz təkfirdə sələfiydik, təbdidə təkfirsi olmuşuq. Həmin şeydir. Təsəvvürlə, bir adamı tanımırsan sən, onun barədə sənə nəsə deyirlər, tanımaya deyirsən ki, filan kəs bidə. Yəni, kimisə istədiyi sələfiyyətdən çıxarırsan, istədiyi sələfiyyətə salırsan, bu şeylərin bizə görə axı isti soyuğu yoxdur. Aydındır. Şey, haqqa verir, bir şey deyim də.
Aslında bu orada gezen en hot söhbet odur ki, siz bayağı dediniz de 90-95% alimlerin hiçbirini tanımıyor bunların ad getirdiği. Mesal için Abu Zeyd bidayet eledi diyor, mesal için. Biz de diyoruz ki Abu Zeyd'in öz dersinden ve öz dilinden danışmandan bir şey getiriyoruz de. Sen hoca alimlere karşı çıkıyorsan diye Peygamber sallallahu aleyhi ve sellem'in varislerine karşı. Diyor ki o ad çektikleri alimleri tanımıyor. Ya o ne kim diye kim diye. Biz diyelim ki Abu Zeyd öz dersinde zadında varındırsa veririz biz de kulak asa biz de bilek ki bu adam biyat edip. Yok elin şişi görsen. Özür istedim. Aslında burada söhbet şəxslərdən gedmir. Yok şəxs yok. Bakalım ben səbirli ol kardeş. Yoksa sen önce seni cerh ediyor. Şeyh Suheym ile bizde tələbələr gedib görüşəndə Şeyh Suheym orada gözəl bir dənə söz deyir. Deyir, qardaşlar, siz nəyə narahatsız ki? Tərcüm edib qoyublar da. Deyir, biz və iki nöqtə. Yəni, biz deyəndə kimi nəzərdə tut? Deyir, biz burada, Mədinədə, biz və deyir, mən, Şeyx Abbad, oğlu Abdurrazzaq, tutaq ki, Şeyx Salih Əs-Sindi, Şeyx Salih Əs-Suheymi özü, hə? Şeyx İbrahim Ər-Ruheyli, Mədinə məşayixlərini orada misal gətir. Deyir, biz bunların dilindən qurtula bilməmişik. Əziyyət çəkirik. Biz bunların dilindən əziyyət çəkirik. Yəni, siz nəyə narahatsınız? Həmin məsələdir. Yəni, Şeyx Suheymi deyir ki, Şeyx Abbad bunların dilindən əziyyət çəkir. Ondan o yanası varsa dinə. Var. Sən mənə desən ki, Talat Zahran sələfidir. Görsən, bəli. Buna şək yoxdur. Amma söhbət Talatdan gedmir, başqası olsun. Amma sən mənə desən ki, o təbdi, təcrih babında o mənhəcləri, sələfin mənhəcində müvafiqdir deyəsəm, xeyr. Dəlil, alimlərin ortada olan mənhəci. Qardaşlar, onlar bugün deyirlər, alimlərin mənhəci belə, alimlərin mənhəci, yəni, məsələn, deyir ki, biz alimlərin dediyini deyirik. Məsələn, Ubeyd Əl-Cəbri. Bəs bir Allah cəmdə danışırdı, nəxə, alimlərin. Niyə görə demədin ki, məsələn, Albani? Niyə? Niyə görə demədin ki, qardaşlar, bax, biz alimlərin dediyini deyirik. Bu alimlərin mənhəcidir. Məsələn, İbn Useybin. Niyə belə demirsən? Axı, dünə nəzən belə deyirdin. Dünə nəzən belə deyirdin. Amma bu gün belə demirsən. Qarşı, bir də bu Azərbaycanda hal-hazırda bu təzə mövzu düşüb də. Yəni ki, hizbiçi. Yəni, əslində, davam edərsən, mən bir şey deyim. Yəni, mən demək istədim budur ki, bugün bu təbdi, təcrih babında, hansı ki onlar deyirlər, məsələn, Ubeyd Əl-Cəbr belə dedi, Muhammed Hədi belə dedi, tutaq ki, Abdullah Buxari belə dedi, Əhməd Bəsmul belə dedi, lab tutaq ki, belə dedi. Dedi ki, məsələn, filan şey belədir, filan məsələ belədir, filan məsələ belədir, filan məsələ belədir. Bu, ümumiyyətlə, sual verilir ki, qardaşlar, baxın, belə bir sual verilir. Təkfir fitnəsi deyilən bir fitnə var ya, yoxdur? Var. Hardan bilirsən, var. Həm bunu yaşayırsan, həm də ki, bunu alimlər deyir. Yəni, alimlərin nə qədər kitabları var təkfir fitnəsi barəsində? Kitabları, dəstləri, məqalələri, mühazirələri. Yəni, bu absurd şeydir axı. Ola bilməz ki, bir şey yoxdur, alimlər olmayan şey barədə danışırlar. Bu, ola bilməz. İndi həmin şeyin eynisini gətir fitnətü təcrih, təcrih fitnəsi barəsində. Gəl, buna tətbiq edək. Son 10 il ərzində təcrih, təbdi fitnəsi barəsində nə qədər kitablar yazılıb. Uşaq-uşaq tərəfindən yox, böyük alimlər tərəfindən. Şeyx Abbad, Şeyx Abbadın yazdığı, Şeyx Suheyminin yazdığı və elə alimlər yazıblar kitablar, o kitabları böyük alimlər təqdim veriblər. Həmin kitabların oxunmasını nəşri məsləhət görüblər. Şeyx Salih Əl-Fovzan kimi və s. alimlər. Onlar da belə kitab var. Alimlər danışırlar, bu barədə yazırlar, bu barədə dəstləri. Hə? Yaxşı, indi sual verirəm mən. Tutaq ki, sən deyirsən ki, tutaq ki, deyirlər ki, yəni, belə demək istəyirlər ki, biz bu təcrih fitnəsinə düşənlərdən deyilik. Bunlar belə deyirlər. Yaxşı, onda sual verirəm. Sən deyilsən o təcrihçi. Mən də deyiləm. Bəs kimdir? Yəni, bir dənə, biz bu şeyin eynisini təkfir fitnəsində tətbiq edirdik. Məsələn, mən özüm
dəfələrlə olub, söhbət edirəm, deyirəm, qardaş, sən qəbul edirsənmi ki, bugün yer üzərində təkfir fitnəsi var? Deyir, hə. Və ya bugün yer üzərində xavaricilər var? Birinci deyir, hə. İndi məlumatı olan adamdır, başı çıxan adamdır. Deyirəm, bu, filan cəmaat, filan kesin cəmaatı, ölkədə və ölkə kənarında. Xavarisli deyir, yox. Deyirəm, filan kəs xavarisli deyir, yox. Filan kəs, filan kəs, filan kəs, filan kəs. Daha ham bütün qrupları saydırdım buna. Deyir, yox, yox, bilsən niyə? Çünki desə, hən, özü xavaric çıxır. Məcbur dedisin, yox. Deyir, yox, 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 yox. Deyirəm, qarib, sənin bu sözün var, ha. Həm Peyğəmbər sallallahu aleyhi və sələmin sünnətinə müxalifdir. Çünki Allah Rasul deyir ki, xavaricilər qiyamətəcən olacaq. Həm bu sünnəyə müxalifdir. Sən deyirsən ki, yoxdur indi. Həm də ki, o vaqiyə var, praktikaya ciddir. Çünki alimlər onda sənin sözünü elə çıxır ki, olmayan şeydən danışırlar. Çünki bu, bunu deməyə məcburdur. Çünki desə ki, var, özü xavaric çıxacaq axı, özü də ondandır. İndi həmin şeyin eynisini tətbiq ilə təcrid fitnəsinə. Alimlər bu qədər yazırlar. Bu qədər danışırlar. Yaxşı, onu bidətçi gördün, bunu bidətçi gördün. Fulanı, fulanı ki, bidətçi görmürsən. Sələfi şeyxlər də yazırlar və danışırlar. Təcrif fitnəsi, təcrif fitnəsində düşənlər, fulan, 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 fulan. Yaxşı, sən deyirsən, mən deyiləm. Onda göstər görüm, kimdir? Göstərə bilmir sənə, bilirsən niyə? Çünki göstərsə, özü ondan çıxır. Kimi göstərəcək, məsələ, kimə deyəcək? Deyəcək, fulan kəs, deyəcək, onunla sənin aranda fərq nədir ki? Həlim, o sənin yanında toya gedməlidir. Müsbət yönləri var. Aydındır. Budur. Ona görə, qardaşlar, onlar ki, deyirlər, ha, alimlər, alimlər, belə deyil. Cəmaata aldatmasınlar. Hətta onların istinad elədiyi alimlər ki, var, digər alimlər hamısı müxalifdir məsələlərdə onlara. Adi misallar deyim isə. Məsələn, necə olur, Şeyx Abbad sırf təcrih fitnəsinə dair Rifqan Əhl-ü Sünnə bi Əhl-ü Sünnə kitabını yazır. Yazır da bu kitabı. Ya, bu kitabın müəllifi budur. Deməli, yazdığını etiqad edir də. Hə? Və bu tərəfdən tutaq ki, gedib, məsələn, Muhammed Hədidən o kitab barədə soruşanda, Ubeyd Əl-Cəbirdən o kitab barədə soruşanda o kitabdan təhsil edir. O biri tərəfdən gedib Şeyx Salih Əs-Suhaymidən soruşursan, Şeyx Salih Əl-Fovzandan soruşursan, Şeyx Lüheydandan soruşursan, Abdüləzəli Şeyxdən soruşursan, deyir ki, bu kitabı hər yana yayın, oxuyun və tədris edin, dərsin deyin. Niyə? Yox, bəs bu bir tərəfdir axı. Soruşan deyir, o kitabdan çəkinin. Və sən deyirdin, alimlər hamısı eyni şey deyir. Niyə cəmaat alladırsan? Hə? Bu da tərcümə deyilib, qardaşlar qoyublar. Şeyx Fovzanın, Müftinin, Salih Suheyminin və qeyrilərinin Rifqan Əhl-ü Sünnə və Əhl-ü Sünnə kitabı vardır. Və ya başqa, Şeyx Suheymi, Tənbih Zəvül Əfhəm adında kitabı var. 2-3 il bundan qabaq yazıb. Sırf təcrif fitnəsinə dair. Kitabın müəllifi kimdir? Şeyx Suheymi. Kitabı təqdim yazan kimdir? Şeyx Salih Əl-Fovzan. Gedib o kitab barədə soruşursan, istinad elədiyi şeyxlərdən, Allah hamısını hifz eləsin. Deyirlər ki, nəinki kitabdan, kitabın müəllifindən təsir edirlər. Bəs deyirsə hamısı eyni şey deyir. Hansı ki, kitaba təqdim yazan Şeyx Salih Əl-Fovzandır. Və bu qəbildən olan, məsələn, Şeyx Muqbilin tələbələrindən Muhammed İmam kitab yazmışdı, Kitab-ül İbənə, sırf bu barədə. Kitabı var, Kitab-ül İbənə. 5-6 alim o kitaba təqdim yazdı. Onlardan da biri Şeyx Rabi. Və kitab belə çap olundu, Şeyx Rabinin təqdimi ilə. Məsələn, kitabın həmin nəşri Şeyx Rabinin təqdimi məndə var. Yəni, kitab Şeyx Rabinin, Həfizahullahın təqdimi ilə nəşr olub və ondan savayda 5 dənə alimin, 4 dənə ya 5 dənə alimin. Sonra Şeyx Rabi özü o kitaba verdiyi təqdimdən dönür. Şeyx Rabi, Həfizahullah özü o kitaba verdiyi təqdimdən dönür və kitab da sırf təcrih fitnəsinə qarşı yazılmış kitabdır Muhammed İmamın. Sonra Şeyx Muhammed İmamın özünü də cərh eləyirlər. Həmin kitabın, indi kitab vardı gedib soruşsan, həmin kitabdan təhsil edirlər müəllifindən də. Hə? Getsən Şeyx Abbadın Rifqan Əhl-ü Sünnə bi Əhl-ü Sünnə kitabının birinci nəşrinin müqəddiməsinə bax. Ya oradadır, ya da Mərrətən Uxra Rifqan Əhl-ü Sünnə bi Əhl-ü Sünnə risaləsində olmalıdır. Şeyx Abbad həmin kitabı tərifləyir və deyir ki,
Muhammed İmam'ın yazdığı Kitab-ül İmanı. Deyir, Şeyh Muhammed İmam bu kitabı yazmasıyla ümmetin alimlerinin təxmini belə bir sözdür. Boynunda olan o emaneti ödədi. Həmin kitab vardı, get başqa alimlərdən soruş, gör nələr, necə təriflər yağdıracaqlar. Amma götürsən, o biri təhsir edirlər. Niyə? Deməli, fərqlidir də. Və belə bilirsən, nə qədər misallar, axı. Nə qədər istəyirsən. Yəni, böyük alimlərdən tutmuş fikir verin, bu kitabların müəllifləri kiçik insanlar deyil, böyük alimlərdir. Adi kiçik doktorlara zəng et. Məsələn, Mədinədə bir doktor var, indi Liviyalı ölkəsinə qayıdıb, Əhməd Ən-Nəccar. Şeyx Suheyminin, Şeyx Süleyman Ar-Ruheylinin, Şeyx Salih Sindinin və orada Mədinə şeyxlərinin tələbəsi olub doktordur. Sırf bu mövzuya aid bir kitab yazıb, Tafsirul Xələf kitabını. Yəni, insan Hasan Sələfiyyətdən çıxır. Kitabdan da təhsil ediblər, müəllifin də cərh ediblər. Həmin kitaba təqdim kim yazıb? Şeyx Salih Əs-Suheymi, Şeyx Süleyman Ar-Ruheyli, İbrahim yox, Süleyman Ar-Ruheyli. Yaşı ki, təqdim edən nədir cərh elədə? Necə olur, sən bu kitabdan təhsil edirsən, amma Şeyx Süleymi deyir ki, o kitabı oxu. Şeyx Süleymi deyir ki, o kitabı oxu. Bəs deyirsən, ağız dolusu danışanda ki, alimlər, alimlərin mənhəci, bu alimlərin mənhəcidir. Misallarını gətirdim. Sırf təcrih təbdi babında bu alimlərin mənhəcidir. Sən bugün sırf təcrih təbdi babında Şeyx Abbadın, Şeyx Suheyminin yazdığı kitab və Şeyx Fovzanın, Şeyx Abbadın, Şeyx Suheyminin, Şeyx Süleyman Ar-Ruheylinin, Şeyx Lüheydanın və s. alimlərin təriflədiyi kitablar bu kitabların hamısından təhsil edirlər, çəkindirirlər. Sırf təcrih fitnəsi babında yazılan kitablardır. Əgər alimlərin mənhəci deyirsə, qardaş, alimlərin mənhəcini bundan gözəl sübut, alimin mənhəcini nəyinə bilinir? Yazdığı kitab deyil. Alim orada deyir, təcrih fitnəsi. Sən deyirsən ki, təcrih fitnəsi deyilən şey yoxdur. Bəli, bu sənin mənhəcindir, bu da o alimin mənhəci. Və mən də bu alimin mənhəcindəyəm. Sən deyirsən, sən bidətçi oldun. Əgər mən bidətçiyəmsə, minbə bil əulə, o alim bidətçi olmalıdır. Çünki mən ona ittiba eləmişəm. Yəni, bu mənhəcə görə mən bidətçi olmuşamsa, bu mənhəci ki, mən Albanidən, Şeyx İbn Useymindən, Şeyx Fovzandan, Şeyx Suheymidən, Şeyx Abbaddan, Şeyx Lüheydandan və s. alimlərdən ki, götürmüşəm, o alimlərdən niyə bidətçi demirsən? Çünki mən bu mənhəci onlardan götürmüşəm. Aydındır. Məsələ budur və salam. Yəni, gün kimi aydındır axı. Hər şey ortada gün kimi aydındır. Alimlərin mənhəci izadır. Hər şey ortadadır. Ona görə bu səbəbdir ki, siz məsələn təkfir fitnəsində görürdünüz. Danışanda Şeyx Albani belə deyir, Şeyx Albaninin kitabları, Şeyx İbn Useymin belə deyir, filan şeyx belə deyir, filan şeyx belə deyir. Təkfir. Amma təcrih fitnəsində o alimlərin heç son 2 ildə o alimlərin adını eşidirsiniz onlardan. Niyə? Məgər o belə ola bilərdi. Biri deyə bilərdi ki, Şeyx Albani təcrih fitnəsi barədə danışmayıb. Halbuki Şeyx Albaninin bəlkə də təbdi, təcrih fitnəsi barədə danışdıqları, təkfir barədə danışdıqlarından çoxdur. Niyə onda sənin imamın idi, indi imamın olmasın? Aydındır, belə. Axı, bir şey soruşun insanlar. Tutaq ki, keçək həm iki məsələyə də, Şeyx Suheymidən təhzir eləmək məsələsində. Hansı bir şeyx, məsəl üçün, böyük alim, hansı alimdən, hansı bir məsələdə çəkilməliyirsə və laq, cərh təfsilatlı olsa da, məsəl üçün, özünə görə o cərhin təfsilatlı olub-olmamasını kimi təyin edir? Axı, ümumiyyətlə, cərh təfsilatlıdır deyəndə ki, yəni təfsilat nədir? Səbəbi təfsilat sözünü şişirdiblər. Təfsilat nədir? Yəni səbəbi bəlli olan cərh və salam. Yəni, alim deyir ki, filan kəsdən elm götürmək olmaz. Bu cərhdir, amma mübhəmdir. Mübhəm cərhdir. Səbəb göstərmir. Çünki səbəbi göstərmir. Amma biri deyir ki, filan kəsdən elm götürmək olmaz. Niyə? Çünki o yalancıdır. Təfsilatdır və salam. Təfsilat budur. Səbəbi bəlli olan. İndi, biri dedi ki, filan kəsdən elm götürmək olmaz. Çünki o nədir? Yalancıdır. Və ya çünki o, məsələn, bidətçidir. Misal üçün. Bu alimin cərhi təfsilatlı cərh sayılır. Bu təfsilatlı cərhdir. Çünki səbəbi bəllidir. Amma məsələ bundandır ki, onun təfsilatlı cərhini götürmək hər kəsə vacibdir. Məsələn, sən deyirsən ki, filan kəsdən elm götürmək olmaz, çünki o bidətçidir.
Ola bilməzmi ki, sənə görə bidətçi olan başqa alimə görə sünnət əhlidir? Ola bilər də. Bu tarix boyunca belə olub. Yaxşı, indi necə edəcək? Artıq həmin alimə görə sənin təfsilatlı cərhin var, keçərli deyil. Bilirsən niyə? Çünki sənin təfsilatlı cərhin, oradakı səbəb açıqlamısan, ha, bidətçidir. Heç o onda öz təsdiqini tapmıyor, çünki onun sələfi görür. Əksinə, sən onu təbdi etdiyi və qor səni qınıyır. Zahirən, bəli, bu təfsilatlı cərh adlanır. Amma sual bu deyil. Sual bu deyil ki, bu təfsilatlı cərh deyə yox. Sual bu olmalıdır ki, hər təfsilatlı cərh məqbuldur mu? Yoxsa təfsilatlı cərhin məqbul və qeyri-məqbul olan növləri var? Məsələ bundan gedir. Aydındır. Yəni, təfsilatlı cərh deyib keçmək, onda nə olardı ki, bugün onsuz da kimsə cərh edirsə, mütləq idi ki, səbəbini bəyan deyir. Bu da olur nə? Təfsilatlı cərh. Məsələn, bir dəfə hələ mən Misirdə olanda heç gəlməmişdim. Bir dəfə belə bir söhbət düşdü. Deyirəm, elə bu təfsilatlı cərh barədə. Deyirəm, bax, sən filan şeyxi qəbul edirsən də. Şeyx də ki, yəni, ərəb deyil, yəni Azərbaycanlılardan, elm tələbəsi. Deyirəm ki, sən deyirsən ki, o mənim şeyximdir. Onun sözünü oturub dururam. Filan kəs, tələbələrdən birisi. Deyirəm, indi bax, mən sənin üzvə bax, belə baxıb, onu təfsilatlı şəkildə cərh eləsəm. Desəm ki, bax, o, ondan elm götürmə bundan sonra, çünki o belə-belədir. Yəni, bu dəqiqə üzvə durub təfsilatlı şəkildə sənin şeyximi cərh eləsəm. Təfsilatlı cərhdir. Qəbul edəcəksən, qayıt dedi ki, yox, araşdıracam. Dedim, maşallah, üzvə gələndə araşdırırsan, amma başqası təfsilatlı cərhi araşdıranda və araşdıranda elə nəticəyə gəldi ki, bu sənin təfsilatlı cərh dediyin qeyri-məqbuldur. O niyə bidətçi görürsən? Təfsilatlı cərhdirsə, sən üzvə dururam, sənin tabi olduğun şeyhvi təfsilatlı şəkildə səbəbini də bəyan edirəm, hə? Cərh eləyirəm. O da bundan qabaq deyilmişəm ki ona, mən sənə görə siqayam, yəni güvənilən adamam, deyir hə. Deyirəm, indi sənin üzvə durub, sən mənə siqa görürsən, güvənilən adam sayırsan da, mənə güvənirsən. Sənin üzvə durub, sənin şeyhvi mən cərh eləsəm, qəbul edəcəksən, təfsilatlı. Dürüyə araşdıracam, gedib ondan soruşacam, baxacam. Dedim, maşallah, nə oldu təfsilatlı cərhi, niyə görə qeyri-şərtsiz qəbul eləmədin? Aydın, bunlar məsələn, oyunlar da gətiriblər, salıblar belə. Lap tutaq ki, belə fərz eləyək. Sən filan kəsəyi dünən sələfi gördün, bugün bidətçi görsən, bu sənin öz işindir. Məsələ bu deyil. Mən sənə uzaqbaşı bu məsələdə sənə nəsiyyət edirəm. Uzaqbaşı deyirəm ki, qardaş xəta eləyib. Filan sələfi şeyxi bidətçi saymağı ilə. Və ya deyərəm ki, o filan şeyxi bidətçi görməyi ilə filan şeyxə ittiba eləyib. Tabi olub, təqlid eləyib, adını nə qoysan qoy. Çünki təqlid deyəndə inciyirlər. Nə qoysan qoy adını. Bizim işimiz bu deyil. Bizim işimiz bilsə nədir, problem nədir? Problem bunda deyil, problem bundan sonra başlayır. İnsan oturur, filan kəs bidətçi. İndi hamınız bu məsələdə mənim həmrəy olmalısınız. Kim mənim dediyimi deməsə, o da bidətçidir. İndi sual verirəm, bu nə mənhəcdir? Hansı mənhəcdir bu? Hansı alimin mənhəcidir bu ümumiyyətlə? Kimin mənhəcidir? Budur problem, əxi. Belə deyə də bizim davamız budur. Tək bu deyil. Problem bilirsiniz, ən böyük problem nədir, qardaşlar? O bəzən deyilə, qardaş, sizin barədə belə deyirlər, niyə cavab vermirsiniz? Bizim dərdimiz biz deyilik. Bizi qoy qurağa, qoy cərh eləsin, o özü üçün, o öz xəyalında bir aləm qurub, xəyali aləm qurub, kimsə sələfiyyətə salır, kimsə çıxarır, kimsə salır, kimsə çıxarır, dünən saldığını bugün çıxarır, bugün saldığını, axşam salır, səhər çıxarır, bizə adiyyəti yoxdur. Bir və bir yerə gedmişəm, bir neçə dəfə olub, oturmuş o axsaqqal dayıdı, kəlib, dəstdən sonra yaxınlaşıb, hə, qardaş, halallıq ver mənə. Deyirəm, nə olub? Qardaş, mən səni bir neçə ay bundan qabaq bidətçi gördüm də, sonra başa düşdüm, tövbə elədim. Dedim, yox, dayı, belə güldüm biraz, dedim, yox, dayı, siz mənə bidətçi görməyinə, mən bidətçi olmamışam, 2 ay bundan qabaq, daha 3 ay bundan qabaq, fərqi yoxdur. Sadəcə, siz görmüşsünüz, indi tövbə eləmişsə, Allah subhanə tövbəmizi qəbul etsin, halal xoş, bir problem yoxdur. Yəni, sənin məni bidətçi görməyinlə məndə heç nə dəyişmir. Elə bil ki, sənə mən vaxt verirəm, səhər axşam zikirlərinə birlikdə otur, hər gün. Səhər 5 dəqiqə, axşam 5 dəqiqə edinən ki, Abu Zeyd Rafisidir. 20 il belə davam ilə, mən 20 ildən sonra Rafisi olacaq. Sözümü yükləyirsən hər gün. Məndə heç nə dəyişmir axı.
Bu bunlara çatmır ki, sən kiməsə bidətçi deməyinlə, heç kəs bidətçi olmur. Və ya sənin kimdənsə təhsir eləməyinlə heç kəs heç kəsdən çəkinmir. İnsan özün xəbəri yoxdur ki, insan danışdıqca özü-özünü batırır. O dəvə quşu olur, özür istəmirsə, başını salır. Bütün bədənindən xəbəri yoxdur. Elə bilib ki, bu heç kəsi görmür, heç kəs də bunu görmür. Həmin məsələdir. Başını salıb 10-15 dənə cahil, vallahi budur. İçinə elə bilir ki, bu heç kəsi görmür, heç kəs də bunu görmür. Yox, hər şey bab elə açıqlığı ilə ortadadır. Axı, bir nəfər məsəl üçün, alimi qulaq asır, hansı bir şeyhi məsəl üçün, bidətçi görsə, alim cərh edib falan, hansı bir başqa alim. Və bir avam da elmsiz bir insandır. Ona, yəni ki... Əslində, qardaşlar, cərh məsələsində, təkfir məsələsində biz necə yanaşırıq? Cərhə də belə yanaşırıq. Lazım deyil, qardaş. Subhanallah, bu kimə lazım idi ki, Mədinədə hansı şeyx ilə hansı şeyxin arasında nəsə söhbət var? Götürüb onu Azərbaycanda sənə, sən, qardaş, ona qura bir ağla deyirəm, 2 il, 3 il bundan qabaq sən Abdullah Buxarı tanıyırdın. Abdullah Buxarı İbrahim Ruhayliyə filan məsələdə cavab verib. Nə olsun, İbrahim Ruhayliyə Muhammed Hədiyə ayrıca rədd bir dənə kitab yazıb. Ubeyd Əl-Cəbri ayrıca bir dənə kitabda rədd cavab yazıb. İndi mən durum götürüm İbrahim Ruhayliyinin kitabını Muhammed Hədiyə rəddini ayrıca cəmaatda dəstəyim. Ubeyd Əl-Cəbriyə rəddini ayrıca cəmaatı bu lazımdır. Axı necə təkfir məsələsi, təcrid məsələsi də həmçinin. Cəmaata bu lazımdır, sənə bu lazımdır, qardaş. Cəmaata İbrahim Ruhayli barədə danışmaq lazım deyil, cəmaata Ətəqə barədə danışmaq lazımdır. Mür Öhsün barədə, Babadağ barədə. Misal üçün deyirəm, yəni, o qədər bidətçilər var. Son 2 ildə hansı bidətçi barədə danışırlar? Kimin barədə danışıblar? Azərbaycanda əgər doğrudan da bidətçi barədə danışmaq istəyirsənsə, gəl sənə nə qədər bidətçi verim, danış da. Doludur Azərbaycan. Quranların 50 dənə növü, təkfirçinin 50 dənə növü baş alıb gedirlər. Rafisi oradan, Əşarı oradan, Nurçu oradan, Sufu buradan, Maturdu oradan, Ateysi buradan, Dinsizi. Hələ bidət əhlinin önündə azacaq heybətimiz vardı, o da getdi. Özüvü qoydun gülünc günə. Yəni, o qədər bidətçilər var. Gəl mən sənə deyim, bax, bizdə Azərbaycanda həqiqi hizbilər var. Həqiqi ixvanlar var. O həqiqi hizbilərə, həqiqi ixvanlara qarşı biz mübarizə aparırıq? İndi Allahın izni ilə hətta bu arada bir kitab yazıram. Rəhbərlərə münasibət, sələfin mənhəci və hizbi şübhələrinin cavabı. Kitab yarı olub. Təxmini bir 150-200 səhifə olacaq inşallah ta'ala. Yəni, biz bu məsələlərin üstündə işləyirik, hizbilər, şübhə. Sən həqiqi hizbiləri qoymuşsan kənarda, onlara da biz cavab veririk. O da yıxmışsan üstümüzə. Sələflərin içərisində hizbi axtarsan. Bunun adı nədir, əxi? Yəni, sən gəl mən sənə həqiqi hizbiləri göstərim, özün də bilirsən kimlərdir. Yəni, onlar da bilirlər ki, bu dəqiqə Azərbaycanda Facebookda, orada, burada, saman altı, saman üstü təbliğ edənlər var. Hizbilər, ixvanlar, qutbilər, nə bilim, quburlər oradan, sufilər buradan, rafislər buradan, təkbirçilər, Quranlər, bidətçilər baş alıb gedir. Bir dənə bidətçi barədə danışmırlar. Ona qədər fikir verin, qardaşlar, alimlər deyirlər ki, təcrih və təbdi hər ikisi də eyni döşdən südəmib. Eyni döşdən südəmib, mənbə eynidir. Sadəcə olaraq mövzu fərqlidir. Mövzu fərqlidir. Təkfirçilərdə mövzu nə idi? Təkfir, kafir. Bütün kafirləri tərk eləmişdilər. İşləri güzdəyi müsəlmanlar nə idi? Cəmaatı İslama salmaq əvəzinə, cəmaatı İslamdan çıxarmağa həris idilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm elə onları belə də vəsf eləmişdi. Səyyədisdə, Allah Rasulü nə buyurur? Bütə ibadət edən müşriklər tərk edəcəklər, işləri kafirlər nə olacaq? Müsəlmanlar nə olacaq? İndi həmin mövzudur, təbdi, bidətçi. Həqiqi əsli bidətçilər tərk ediblər. Sələflərin içərisində bidətçi axtarışına çıxıblar. Qardaş, ehtiyac yoxdur, sələfi sələfidir. Cəmaatı sələfiyyətə salmaq əvəzinə, cəmaatı sələfiyyətdən çıxarmağa ərisdilər. Vaxtı ilə vallahi təkfirçiləri güldüyüləri məsələlər, o məsələləri ki, təkfirçiləri gülürdülər, qınıyırdılar. Həmin qınaq altına düşüblər, özləri həmin günlük günə düşüblər. Məsələn, özləri deyirdilər, elə biz də deyirdik, elə düz də deyirdilər. Yəni, eyni şeyi deyirdik, haqq deyirdik. Nə deyirdik? Deyirdik ki, qardaş, yəni, məsələn,
təkfirçilər bəzə bizə olur deyə deyirdi. Dün qardaş, siz elə istəyirsiniz ki, hamı müsəlman olsun. Eyni şeyin eynisini vallahi bu qardaşlarda eşidirik. Bizə nə deyirlər? Dün qardaş, siz elə danışırsınız ki, yəni hamı sələfi olsun. Yəni istəmirsən cəmaat sələfi olsun. Biz sələfiyə sələfi. Eyni şeydir, əxi. Və ya, məsələn, vaxtı ilə elə həmin qardaşlar özləri nə deyirdilər? Təkfir, xavariz düşüncəli olanları. Deyirdilər ki, hakimiyyə məsələsini o qədər şirdiblər ki, rububiyyə tohidi, uluhiyyə tohidi səviyyəsinə çatdırıblar. Deyirdilər, demirdilər. İndi həmin özümüz o vəziyyətdəsiz ki. Hakimiyyə məsələsini elə şirtmişsiniz ki, biz bunu deyirik, bax, bayaqla adını çəkdiyim kitab, rəhbərlərə münasibət, kitabın adı belədir. Əhl-i sünnənin bu barədə mənhəci. Yəni, bu bizim əqidəmizdir. Biz bilirik əqidəmiz nədir hakimiyyə barədə. Bundan söhbət getmir. Söhbət ondan gedir ki, artıq sən rububiyyə tohidini unutmuşsan, sən uluhiyyə tohidini unutmuşsan. Subhanallah, deyəndə ki, qardaş, əgər doğrudan da ayağı sürüşən, bidətə düşən, təbdə olunursa, əqidənin əsli məsələlərində, onda İmam Nəvəvini, İbn Həcər niyə bidətçi görmürük? Cavaba bax. Cavaba bax. Deyir. Çünki bizim bugün bidətçi gördüklərimizin, kimlər ki? Onlar deyir, sən deyir, İmam Nəvəvi ilə, İmam İbn Həcər müqayisə eləmə. Deyir, sən niyə? Deyir, çünki bunların hakimiyyə məsələsində problemləri var. İmam Nəvəvinin, İbn Həcərin hakimiyyə məsələsində problemi olmuyor. A, İmam Nəvəvinin, İbn Həcərin əsma və sifət tohiddə problemi olub. Bunu mən demək istəyirəm. Yəni, mən demirəm ki, hakimiyyə mövzusu bəli, əhl-i sünnənin əqidə əsaslarındandır. Əhl-i sünnənin əqidə əsaslarındandır. Söhbət bundan gedmir. Yəni, bu nə meyardır? Yəni, sənə görə hakimiyyə məsələsi əsma və sifətlər məsələsindən öndədir. İbn Həcər, Nəvəvi və onların mislində olan alimlər tohid babında ayaqları sürüşüb. Tohid babında. Sən deyirsən ki, onlar deyir, hakimiyyədə problemləri olmayıb ki. Yəni, subhanallah, deməli, birinin bidətçi adlanması üçün mütləq hakimiyyədə problemi olmalıdır. Dünən, bax, bu pis tərbiyyədir, yaxı. Dünən biz təkfirçiləri qınıyırdıq bu şeylərə görə. Hər şey hakimiyyəni ölçürdü. Gəlirdi, kafir görsən yoxsa müsəlman. Birdən çaşıb müsəlman, sən evin yıxıldı. Meyyər götürmüşdü. İndi həmin şey sən yiyirsən. Bu pis tərbiyyədir, yəni, düzgün tərbiyyə deyil. Bax, indi sən, qardaş, biraz deyir ki, məsələn, üçün indi biz adları çəkilən deyilik burada. Deyir, filan tələbə hizbidir. Yəni, tanıdığımız tələbələrdir də, qulaq asılımız. Biz heç bir dərslərdə yəni ki, hələ vaxt olub ki, bir yerdə oturmuşuq. Bu dəvətlərində heç vaxt hizbiçilikdən bir əlamət görməmişik. Yəni biz hizbiçi deyəndə əsas hizbiçilər nəyə çağırır? Yəni hizbiçilərin əlamətlərindən odur ki, onlar sələfilər uluhi tövhidə önəm verir, birinci. Amma onlar hizbiçilər danışanda həmişə şeydən danışır. Hakimiyyətdən, hakimiyyədən. Hizbilər belə deyir, gizli xavaricdirlər. Onların əksəriyyətinin təkfirdə problemləri olmur. Bəzən çox vaxt təkfir məsələsində sələflərlə eynidirlər. Onlarda əsas problemlər nədir? Hakimiyyə. Hakimiyyə. Mitinglər, xuruc, hakim vardı danışmaq. Bu şeylər də əsas onlarda. Yəni, və bu hizbi də ümmi termindir. Ümmi termindir. Və bu cür hizbi qurub. Məsələn, ixvanlar o hizbilərdəndir. Qutbilər o hizbilərdəndir. Seyyid Qutbun tərəfdarları. Onlar deyirlər Qutbi. Bizdə problem nədir? Problem odur ki, qardaş. Bugün ümumiyyətlə, hizbi adı altında. Əsas problem bu nədir? Hizbi adı altında. Mumeyyə adı. Məsələn, bugün sual versən, hizbi var. Hizbi var. Mumeyyilər var, mumeyyilər var. Var. Məsələn, ona görə deyirəm ki, əgər hizbi barədə mumeyyilər barədə danışmaq istəyirsənsə ki, sənə nə qədər hizbi mumeyyi göstərir. Sələfi deyirlər onlar. Tələbələrlə, sələfi cəmaatla əlaqələr də yoxdur.
sələfi cəmaatı hələ bidətçi görürlər, narahat olma. O həqiqi mumeyi, həqiqi hizbilər barədə biz mübarizə aparırıq onlarla. Sən onları tərk eləmisən, sələflərin içərisində hizbi axtarışına çıxmışsan. Ən böyük problem nədir, qardaş? Ən böyük problem odur ki, hizbi adıyla, ixvan adıyla, mumeyi adıyla, hələbiçi adıyla, ruhiyyəliçi adıyla sələfləri vururlar, alimlərin mənhəclərini vururlar. Bizi incidən, yəni, əsas problem budur ki, cəmaat buna allanmasın. Məsələn, deyir ki, məsələn, hələbi qaydaları, ruhiyyəli qaydaları, deyirsən, qardaş, o nə qaydadır? Deyir, bax, filan qayda. Deyirsən, axı, o qaydanın hələbinə nə adiyyatı var? Və ya ruhiyyəlinin nə adiyyatı var? Həmin o, onu Şeyx Albani deyir. Həmin onu Şeyx Fovzan deyir. Həmin onu İbn Teymiyyə, İbn Qeyyim rəhməhumullah deyib. O birbaşa Şeyx Albani deyib vura bilmir o qaydanı. Çünki belə eləsə, onun özü vurulacaq. Və bu da bunu bilir. Məcburdur Şeyx Albaninin mənhəcini hələbə adı ilə vursun, hizbi adı ilə vursun. Bu hadisəni bilirsiniz, o biri şeyxlərdən biri Kitab-ı Tohidi 3 səhifəsini çırır və Kitab-ı Tohidin özünə aparır, Şeyx Muhammədi qəbul etməyən birinə verir ki, oxu. O da bilmir bu Şeyx Muhammədin kitabıdır, götürür, oxuyur. Oxuyur və görür ki, ayə hədis, ayə hədis həmin kitaba çox təəccüb edir, bəyənir. Və sonra deyir ki, dünənəcən söylüyün Şeyx Muhammədin kitabıdır. Bizdə həmin məsələdir. Yəni, sən götür, bu məsələlər nə əlaqəli? Alimlərin sözlərini yığ və adlarını yazma. Ki, bu Şeyx Albaninin sözüdür, bu, məsələn, İbn Rəcəbin sözüdür, Zəhəbinin sözüdür, adlarını yazma. Yıx həmin sözləri bir 10 səhifə apar, ver onlara. Dinən, oxu və nəticə nədir? Axırda yazıb imzavı atarsan. Yazacaq ki, hələ bir qaydaları. Və salam. Amma orada deyilən sözlər hamısı alimlərin sözlərdir. Sadəcə, deməyəcəksən ki, bunu filan kəs dedi, filan kəs dedi, filan. Həmin məsələdir. Yəni, filan adına, filan adına, filan ləqəblərlə alimlərin mənhəzlərini vururlar. Bir də, qardaş, burada bir incəlik var. Ha. Bax, bu dəqiqə indi səlifi qardaşlar, bax, kimləri ki, hizbiçi adlandırır. Bax, bir sual verir ki, onun hizbiçiliyi subut edə bilirsən mi? Abdülüzür. Bir filan kəs deyir ki, o hizbiçidir. İndi... Azərbaycanda indi dünyavi qayda qanunlarda düzdür. Bir də üzr istəmək, mən bilən söz deyil, davam edirəm sən, sırf yadından çıxmasın. Bax, şəriyyətlə, bir adam, mən bir qardaş barədə deyirəm ki, bu şiədir. Belə zənn eləmişəm, mənə belə çatdırıblar. Gəlib qardaşdan soruşurlar, qardaş deyir ki, şiə olmaqdan Allaha sıxmıram. Şiə olsa deyər ki, şiəyəm, buna fəxr edirəm də. Şiə olmaqdan Allaha sıxmıram. Mən şiə deyiləm, əhli sünnəyəm, bu mənim əqidəm, bu mənim mənhəcim, şiə olan bu əqidə bu mənhəcdə ola bilməz. İndi gəlib bunu mənə deyirlər və mən özüm bunu eşidirəm, görürəm. Mənə nə vacibdir? Mənim marağım nədir ki, yenə də yox, dirənim onu şiə çıxarım. Mən nəfsən gəlir, dədir. Sən o, yox, mən demirsən, sən oyunu, senarini başa düşdün də o şey. Mənim marağım nədir ki, qardaş, əksinə laq tutaq ki, doğrudan da, mən bir qardaş barədə həqiqən, yəni səmmi şəkildə doğrudan da nədənsə şübhələnsəm və sonra eşitsəm ki, yox, qardaş deyir ki, yox, qardaş, bax, bu fikir, bu fikir, bu fikir məndə yoxdur. Bu fikirlərdən Allaha sığınıram. Bu fikirlərdən Allaha sığınıram. Və bu fikirlərdə olanlar da bidətçi görürəm. Əlhəmlə, mənə düşən nə olmalıdır ki, Allaha həmd olsun. Allaha həmd olsun ki, bir qardaşımızı itirmədik. Yəni, zənnim səhv çıxdı. Buna görə mən şükür cəzləsi eləməliyəm. Yox. Mənim marağım var ki, onu şiə çıxartmalıyam. İnsan anlamalıdır ki, şiə deyiləm. Mənim marağım var ki, mən onu şiə çıxartmalıyam. Bunun adı nədir? Ona qədər Şeyx Rabi, Həfizəhullahın gözəl bir sözü var həddadilər barədə. Neçə il bundan qabaq, 10-15 il bundan qabaq həddadilər rədd verəndə deyir ki, həddadilərin bir xəbis, iyrənc, əsasları var. O da nədir? Bir insan barədə bir şey deyirlər. Həmin insan çıxır, onun barədə deyilən, ittiham edilən şeydən bəri uzaq olduğunu elan edir. Və onlar yenə də həmin adamı, həmin özdə Şeyx Rabbi belə, həmin məzlumu
o şeylə ittiham etməyə davam edirlər. O şeyi yenə də boynuna yükləyirlər. Və Şeyx Rabi deyir ki, onlar bu mənhəzləri ilə, bu xəbis iyrən mənhəzləri ilə xavarizləri ötüb keçiblər. Həmin məsələdir. Sənin nə marağıbadır ki, sən durasan, bir axıra, yəni ki, nə marağıbadır ki, onu şeyə çıxarasan. Sən bir marağın olmalıdır da bunda, düzdürmü? Yox, əgər əksidirsə, sən şükür səcdəsi etməlisən ki, mənim zənnim səhv çıxdı. Və ya zahirən belədir. Elə qarışmanın dediyim o idi ki, burada şəriət qayda qanunlar olsaydı, əgər deyir ki, Əbu Zəyd izbiçidir, ixvandır, düzdür. O şəriət məhkəmə olsaydı, onu çağırardı bu sözünə görə. Məsələn, Muhammed Hədi İbrahim Ruheylini cərh eləyəndə, Muhammed Hədi İbrahim Ruheyli barədə cərh elədi, İbrahim Ruheylidən çəkindirdi və s. İbrahim Ruheyli onu 3 dənə qabağına şey qoydu. Ya dedi ki, üzbə-üz münazara edəcəksən mənə, üzbə-üz münazara. Ona rədd kitab yazıb, ya cavab verəcəksən elmi, ya da məhkəmədə görüşəcək. Məhkəmədə görüşdülər və məhkəmədə uddu. İbrahim Ruheyli. Bəli. Şəriət belə olur. Yəni, burada da indi şəriət yoxdur deyə bəzə istifadə eləyir. İstifadə eləyir, hə. Amma şəriətlə olsaydı, o cavab verməsəydi. Əlbəttə ki. O cəzalandırardı, yəni, həm belə, də cəmatın arasında fasıqadı qoyardı ona. Yəni, ən azından çağırılacaqdı, sən mənim dinimə tənə eləmsən. Yəni, hizbilikdə iddiam eləməyə adamı axsan deyil, bu bir sənə. Elə bir ki, sən kimisə iddiam edirsən ki, sən məsələn də çobu şəkildə desək, sən dövlət əleyhinə gizli təxribat, məsələn, qruplar yaradırsan, fikirlər. Bu, bir adamı, belə deyilir, bir cinayətdə iddiam eləməkdir. Hə, cinayətdə iddiam eləməkdir. Siyasi, yəni, şeydə iddiam eləməkdir. Əlbəttə ki, belə adam məhkəməyə çıxarılır. Ki, sən iddiamlarına cavab ver. Onda deyəcəksən ki, Əli belə dedi, Vəli belə dedi. Həmin Əlini də, Vəlini də çağıracaqlar sonra. O da deyəcək, Həsən belə dedi, Hüseyn belə dedi. Həsən Hüseyn də artıq ölüb, sənəd qırıldı, yoxdur həyatda. Heç kəs də tanımır onları. Bax, indi bu sələflər var, hansı bölünür? Sələflər bölünmüyüb. Yox, yəni ki, qardaşlar da indi düşüb də bunun altına. Səbirli olaq, bu böyük xətadır. Ha? Əgər qardaşlar deyirsə ki, məsələn, bəzi qardaşlar deyir, cəmaat parçalan, cəmaat parçalanmıyıb. Cəmaat parçalanmıyıb. Hara gedirsən gedəxi, istəyir Bakının özündə, istəyir regionlarda, qardaşlar əmin qardaşlardır. Sən denən ki, hər yerdə 3-4 nəfər cəmaatdan ayrılıb. Və salam, cəmaat əmin cəmaatdır, qardaş. O kimlər ki, ayrılıb ey cəmaatdan. Onlara vacibdir ki, onlar tövbə eləsinlər və cəmaata qayıtsınlar. Onlar o halları ilə ölsələr, biz onlar barədə nədən qorxuruq? Peyğəmbər sallallahu aleyhi ve sellem hədisi var, kim cəmaatdan bir qarış ayrılsa, İslam boyunbağını boynundan çıxarmış olur və o halı ilə ölsə, cahiliyə ölsü kimi ölmüş olur, biz o qardaşlar barədə bundan qorxuruq. Onlar bizlərdən nəsə tələb edirlər, çıx mövqeyizə, bizdən heç nə tələb eləmə. Biz o qardaşlardan tələb edirik ki, tövbə edib cəmaata qayıtsınlar. Onların bu dəqiqə hökmü cəmaatdan ayrılan, o hədisdə gəlibi, sürdən ayrılan quzunun misalı. Cəmaat parçalanmayıb, qardaş. Adi bir misal deyib. Qardaş, 10 il bundan qabaq nəyə etiqad edirdinsə? Əxi, 10 il bundan qabaq nəyə etiqad edirdinsə? İndi onu etiqad etmirsən? Nəsə dəyişibsən də? Sən kim əmin cəmaat əmin cəmaatdır. Cəmaat dünənəcən. Kimi bidətçi görürdüsə, bugün də onu bidətçi görür. Dünənəcən kimi sələfi görürsə, bugün də onu sələfi görür. Söhbət kimisə bidətçi sələfdən gedmir. 10 il bundan qabaq nəyə etiqad edirdiysə, nəyə dəvət edirdiysə, bugün də ona etiqad edirik, bugün də ona dəvət edirik. Heç nə dəyişməyib bizdə. Bu əqidə kartof soğan deyil ki, gedim bazordan 2 kilo alım, yaxşı çıxmadı, aparım, qaytarım. Özü elə danışırlar ki, elə bil ki, gəlib bunların önündə hesab verməlisən, bu əqidəmə görə mən qiyamət gün Rəbbimin önündə hesab verəcəm. Sən kimsən? Sən kimsən? Bu əqidəni ki, mən daşıyıram. Buna görə mən Rəbbimin önündə hesab verəcəm. Bu əqidəmə görə mən canımdan keçməyə hazıram. Sələfi olandan nəyə etiqad etmişik, nəyə dəvət etmişik, bugün də ona etiqad edirik, ona dəvət edirik. Zərrə qədər bir fərq olmadan. Tutaq ki, Misirə getməmişdən qabaq nəyə etiqad edirdimsə. Misirə getdim, gəldim, ona etiqad edirəm, Riyaddayam, ona heç nə dəyişməyib, heç nə. Əksinə,
Elə hara gedirsən, görürsən ki, doğrudan da sələflər hər yerdə eynidir. Fitnə də hər yerdə eynidir. Cəmaat parçalanmayıb, qardaş. Cəmaat həmin cəmaatdır. Kimlərsə cəmaatdan ayrılıb və onlara şərən vacibdir ki, tövbə edib cəmaata dönsünlər. Bəzi rayonlarda var, namaz qılan az olan cəmaatlar, məsələn, 10 nəfər namaz qılır. Hətta o rayonlarda, qardaşlar, 10 nəfərdən əgər 9-u fitnəyə düşüb, biri sabit qalıbsa, o tək cəmaatdır. 9 nəfər cəmaatdan ayrılıb. O cəmaatda qalmağı nədən bilinir axı? Abdullah ibn Məsud deyir ki, cəmaat say çoxluğu ilə deyil. Cəmaat haqq üzərində sabit qalmaqladır, sən tək olsan belə. Bizdə isə vəziyyət, həm bu tərəfliyi belədir, əlhamdülillah, elə həm də bu tərəfliyi belədir. Hər tərəflik cəmaat öz yerindədir, qardaş. Hara gedirsən, hara gedirsən, harada soruşursan, elə deyil bəlkə, axı. Hara gedirsən, harada soruşursan, Bakıda və ya başqa yerlərdə. Eyni senari, eyni səhnə. Eyni cavabla qarşıdır. Nə? Hamı bu cavab verir. Qardaş, cəmaat, əmin cəmaatdır. İki nəfər, üç nəfər ayrılıb. Gedib. Məsələn, mən belə deyim, təkfir fitnəsində biz dedik ki, cəmaat parçalandı. Sələfi cəmaat bölündü. Yox, cəmaat həmin cəmaatdır. Kimlər isə cəmaatdan ayrıldı. Onlara vacib idi ki, cəmaata dönsünlər. Dönənlər qurtuldu və bu gün də salamatdırlar. Dönməyənlər, bəziləri hardasa getdi, öldü, bəziləri tutuldu, bəzilərinin sorağı bilinmir, bəziləri sağdı, zəlalət üzərində sürünə-sürünə gedir. Amma cəmaata dönənlər qurtuldu. Bu məsələ də belədir, əxi. Əxi, tutaq ki, bəyər kəndisi sualın bir başqa bir şey, versiyasıdır. Tutaq ki, avam sıravi müsəlman, nə elmi var, nə bir şey bilmir. Amma kör körəni təqlid edir ki, filan alim, məsəl üçün, filan alimi bir təbdil edir. Mən də onu deyir, yəni bir dəkçi görəm. Amma ki, bilmir, başı çıxmır, nə deyir. Düzgün deyil. Bu insanın, bu sıravi müsəlmanın qiyamət günündə Allah qatında cavabdehliyi var. Bəli, cavabdehliyi var, axı. Bu düzgün deyil. Ən azından, axı, ən azından Allah subhanahu Quran-ı kərimdə açıq aydın ayə var ki, göz, qulaq, qəlb məsuldur. Soruşulacaq. Və Allah subhanahu Allah nəhy edib insanın bilmədiyi şeyin ardınca düşməsini. Elmin olmayan bir şeyin ardınca düşmə. Sən bu arada elmin yoxdur. Kim kimi cərh eləyib. Yəni, bunun, qardaş, necə ki təkfir fitnəsində mövqə eynidir. Qardaş, mövqə eynidir. Yəni, flankəs filan heç bilmirsən, heç bilmir, heç cərh eləyən də tanımır, cərh olunanı da tanımır. Heç birini də tanımır. Heç bizə heç adiyyatı da yoxdur, qardaş. Yəni, məsələn, mən sual versəm ki, Allah üçün deyim, tam səmmi. Yəni, məsələn, Abdullah Buxari İbrahim Ruhayni kitabın nəsihəsinə rəd yazıb. İbrahim Ruhayni Ubeyd Əl-Cəbriyə, Muhammed Hədiyə ayrı-ayrı rədlər yazıb. Sənə adiyyatı var bunun. Sənə soyğu var bunun. Və ya sənə burada, bu cəmaata lazımdır bu. Deməli, cəmaata lazım olmayan, lazımsız şey salıblar da, düzdürmü? Və salamdır. Amma ki, avam cavab verəcək Allah. Bəli, qardaş, çünki avam belə deyil ki, çünki elə bilsən, hər avam eynidir. Elə avam var ki, qardaş, harda fitnə, o harda aş, o da orada baş. Ona görə sələflər deyərdilər ki, fitnənin önündə, fitnədə öndə getməkdənsə, xeyirdə arxada ol, fitnədə başçı olmalı. Baxırsın ki, avamdır, amma hər fitnədə başdadır. Əlbəttə ki, cavab verəcək. Qiyamət gün deyəcək ki, ya Rəbb, mən avam idim. Bəs avam idin, niyə avam yerini bilmirdin? Niyə oturmurdun yerində? Hələ harada fitnə çıxırdısan, orada baş idin. Yəni, əksinə avam belə eləməlidir ki, mən avamam, mən nüyü deyil. Mən başım çıxmur, mənim nə işimə kim kimi cərh elədi. Heç mən bilmirəm, cərh eləyən kimdir, cərh olunan kimdir, ümumiyyətlə cərh nədir? Deməli, qardaş, səni üzdən tanımayan insanlar sənin haqqında nəyisə eşidiblərsə və ona tabi olub, sənin haqqında hökum verib, bunu yayırlarsa, qiyamət günündə ən azından səninə görüşəcəklər Allah qatında. Təbii, təbii. Sən onda bu müşriklərin dediyi söz var idi, biz dədə-babalarımıza tabi olduq. Elə onlar bu azdırdı da, ata-babalarına tabi olmaları zəlalət üzərində. Və Allah subhanət hələ ayin azıb, bəs onlar əgər zəlalət üzərində olubsa necə? Bugün hətta mən deyərdim ki, bu fitnəyə düşən qardaşlarımız ki var,
onlardan artıq bəziləri artıq bilirlər ki, fitnədədirlər. Bəziləri müəyyən səbəblərə görə çıxa bilmirlər. Bəli, çıxa bilmirlər. Asıllığı var kimin kimindən. Və bu yavaş-yavaş, yavaş-yavaş daha da zahir olur. Zahir olur ki, Subhanı, bu boyda zilhiccə ay gəldi, qurbanlıq gəldi, bayramlar gəldi, ondan qabaq Ramazan. Bax, gör, kim bu ibadətlər barədə cəmaata fayda verdi? Elmi dəstər, faydalar. Aydın. Məsələn, sual verilməsəydi mövzulərdə, mən danışmayacaqdım. Biz üçün buna həris deyilik. Sual verildi deyənə cavab verirəm. Aydındır. Və cəmaat özü də artıq bezir.